Çinin Çanşa şəhərində yaşayış binası çöküb. Son məlumata görə dağıntı altından 5 nəfər sağ çıxarılıb. Hazırda itkin düşdüyü ehtimal olunanların axtarışları davam etdirilir. Axtarış işlərinə 130-dan çox şəxsi heyət, onlarla texnika cəlb olunub. Qeyd edək ki, müvafiq icazə olmadan tikilmiş binada qəza vaxtı neçə sakinin olması barədə dəqiq məlumat yoxdur.